Dekabr ayın 20-sində saat 13:00 radələrində Bakı şəhər Sabunçu rayon Maştağa qəsəbəsi Məmmədiyarov dairəsi yaxınlığında Daiwa markalı 10T275 dövlət qeydiyyat nişanlı 131 saylı avtobus velosipedçi Nəsibov Roman Zamanoğlunu vurmuş və nəticədə sonuncu aldığı xəsarətlərdən ölmüşdür. Sürücü Novruzov Xanağa Yusifəli oğlu hadisə yerindən yayılmış, lakin Sabunçu rayon Dövlət Yol Polisi Şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlər nəticəsində müəyyən edilərək Sabunçu rayon polis idarəsinə təhvil verilmişdir. Sabunçu rayon polis idarəsindən verilən məlumata əsasən, sürücü Xanağa Novruzovun müayinə zamanı narkotik vasitə olan marixuana aldəcisi olması müəyyən edilmişdir.